və başladıq işə. Zəhmətə alışan yayda da bekar qalmaz. İş həmişə var. Fərid Azərbaycan Şəkər İstehsalat Birliyinin Kəllə qənd zavoduna üz tutdu. Burada iş həmişə var. Qənd istehsalında işlər necə gedir? Bu proses Azərbaycanda yalnız bu müəssisədə həyata keçirilir. İşə düzələcək iki namizəd üz-üzə. Uşaqlar öyrənirlər hələ ki, ilk dəfə görürlər bu işi. Daha yaxşı çalışana iş həmişə var. Bu iki nəfərdən biri Kəllə qənd zavodunda iş həmişə var deyəcək. Sabah saat 15-də ATV-də.